Kışın bu olan sağında da hoş kimse kimin evine konak gider mi? Deyirlər ki, nəvə baladan şirindir. Hı hı. Mən bu sözdən razı deyiləm. Deyirəm təzə mahnılar da yazdı. Təzə mahnılar da. Hə, ona görə. Həmişə olsun. Biraz tənbəldir axır vaxtda. O vaxtı da bizdə də toyda. Mənim toyumda. Bəyə qaçdılar. Bacılar hamısı eynidir. Bacı, qardaş üçün həmişə bacı. Siz də gözlədiniz. Qışın oğlan çağında çəklişə razılıq verdiniz. Neyini, sən mən bu kasıb evimi xoş gəlmişsən. Xoşuma gəlmədi. Yığdım elçinə. Əsəbləşdiniz. Əsəb yığdım. Dedim salam elçin. Dedim sən məndən icazə almışdın, bunu eləmişdin.